Bugün, daha doğru desek 1 Mart Ümumdünya Mülki Müdafiə Günüdür. Təşkilatın vəzifələri həm müasir müharibələrin, həm də əminamanlıq dövründəki güclü istehsalat qəzaları və təbii fəlakətlər nəticəsində ehtimal olan xarakterindən irəli gəlir. Belə ki, əhalinin mühafizəsi mülki müdafiənin başlıca vəzifəsidir. Mühafizənin əsas üsul və vasitələri isə adamların mühafizə qurğularında daldalandırılması, təhlükəli yerlərdən köçürülüb az təhlükəli yaxud təhlükəsiz yaşayış məntəqələrində yerləşdirilməsi, fərdi mühafizə vasitələrindən hamının istifadə etməsidir. Havadan basqın, zəhərlənmə və digər təhlükələr barədə vaxtında xəbərdarlıq, mühafizə üsul və qaydalarının əhaliyə öyrədilməsi də bu vəzifələrin yerinə yetirilməsində vacib şərtdir. Əhalinin mühafizəsini fövqəladə hallarda mühafizə sayəsində əhalinin hazırlığını təmin etmək mülki müdafiə orqanları qarşısında bir nömrəli vəzifə kimi durur. Bu günün hər il keçirilməsində məqsəd ictimaiyyətin diqqətini bu təşkilatın vacibliyinə və həyata əhəmiyyətinə cəlb etmək, mülki müdafiə işçilərinin isə işini və fədakarlıqlarını lazımınca qiymətləndirməkdir. Azərbaycanda bu vəzifələri yerinə yetirmə öhdəliyi Fövqəladə Hallar Nazirliyinin tabiçiliyində olan mülki müdafiə qoşunlarının üzərinə düşür. Bu qoşunlar Azərbaycan Respublikası Prezidentinin 16 dekabr 2005-ci il tarixli sərəncamı ilə Fövqəladə Hallar Nazirliyinin tabiçiliyinə verilən mühüm qurumlardan biridir. 29 dekabr 2006-cı il tarixdə Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə Mülki Müdafiə Qüvvələrinin əsasnaməsi qüvvəyə minmiş və bu əsasnamə ilə qoşunların təyinatı, fəaliyyət istiqamətləri və tapşırıqları müəyyənləşdirilmişdir.